Ümumiyyətlə hesab elədi ki, iş geri istintaka qaytarılmalıdır. Çünki istintakla bağlı ən birinci həkim səhvi müəyyən edilməsi ilə bağlı heç bir araşdırma aparılmayıb. Məhkəmədə yenidən o vəsiyyəti qaldırdıq, amma məhkəmə hesab elədi ki, ekspert rəyi kifayətdir və yenidən o həkim səhvi ilə əsasən də bağlı yeni araşdırmanın keçirilməsi ilə bağlı vəsatətimizi təmin eləmədi. Hal-hazırda Elina ailəsinə vurulmuş maddə əsasən də mənəvi ziyana görə həm Sevinc Abbasova, həm də təhsil nazirinə qarşı mülki iddia qaldırıldı. Sosial şəbəkələrdə, mediada və ailə üzvlərindən danışığından sonra mən belə başa düşürəm ki, istintaq şəxsən məni qane eləmir. Çünki nə həkimlər hansısa bir məsuliyyətə cəlb olunmayıblar, nə də Xalidə Bayramova cəlb olunmayıb heç bir məsuliyyətə. Halbuki bu adam 2 saat ərzində uşağı dindirib və videoda göründüyü kimi uşaq əziyyət çəkib ağrıdan. Sadəcə heç bir reaksiya olmayıb. Bu dindirmə davam olunub 2 saat ərzində. Bu məsələ ümumiyyətlə ölkədə gündəm olmuşdu, amma hal-hazırda məhkəmə qarşısına gələn insanlara baxanda yəni say kifayət qədər azdır. Məsələ, mən düşünürəm ki, insanlarımız çox yana yanaşırlar. Yəni, bu qədər az olmağımız çox istəyir. Daha çox insan gəlməlidir. Yəni, bu məsələdə kimlərin günahı varsa, hamısı cəzalandırılmalıdır.